Ya Allah, dostlar, sizləri çox səliqəli, 4 otaqlı, kupçalı, həyəti geniş evlə tanış etməyə gəlmişəm. Çox gözəl rəqəmə də satışa çıxıb, dostlar. İstilik sistemi kombidir. Kombi aparatı da, radiatorlar da mövcuddur. Gir yaşa evdir, dostlar. Hər bir şərait var. Mətbəx mebelinə kimi mövcuddur. Torpağın da, evin də sənədi var, yəni kupçası var, ipotekaya yararlıdır. Həyətinə 4-5 maşın rahatlıqla, yəni daxil olur. Burada da gözəl bağı, bağçası. Təbiət buradadır, oksigen buradadır. Evin hər tərəfinə keçmək mümkündür. Hasar üstündə tikilməyib. Qoşa daş tikilib. Yerdən 8 daş kürsülüdür. Betonu kəməri də mövcuddur. Bu yazıdan bəllidir ki, bu ev necə təmir və inşa olunub. Ay maşallah, həqiqətən superdir. Koridor sistemindən daxil oluruq. Koridor sistemindən daxil oluruq. Burada solda evin geniş mətbəxidir. Mətbəx həqiqətən çox genişdir. Sağda da evin işıqlı, geniş, ürək açan qonaq otağıdır. Ay maşallah, həqiqətən qardaş səliqəli işlər görüb. Kim alarsa Allah xeyrin versin. Və 3 yataq otağı var. Bu gördüyünüz biri. Burada evin ikinci yataq otağıdır. Geniş və səliqəli. Və üçüncü yataq otağı. Sanitar qovşağı, yəni hamam ayaqyolu, aksesuarlar da quraşdırılıb. Alıcıya tam hazır vəziyyətdə təhvil verilir inşallah. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Qiymət, qiymət. Qiymət 125 min manatdır. Real alıcıya da endirim də olacaq. Ay maşallah.